Bütün Dağlıq Qarabağ'a Ermənistanın baş prokuroru gəlib və bu Ermənistan rəsmilərinin Qarabağ birinci səfəri deyil. Məlum Rusiyada Moskva bəyanatından sonra bir neçə dəfə əvvəlcə parlamentin nümayəndələri, sonra müdafiə naziri və bu səfərlər davam edir. Nə vaxta qədər davam edəcək və Azərbaycan tərəfi nə etməlidir? Nə vaxta qədər davam edəcək? Vaxta qədər davam edəcək, yenə bayraqdarlar işə düşməyəcək. Yenə bizim belə deyək, qırıcımız Xankəndinin səmasında uçmayacaq. Yenə həyəcan siqnalı verib, onlar sıvılcanlar kimi Xankəndi zirzəmlərə dolaşmayacaq qədər. Bu davam edəcək. Fikir verin, Azərbaycan və Rusiya bu məsələdə fərqli yanaşır. Biz sizdə fransız jurnalistləri buraxmanda olsa, dedilər ki, gedib akreditasiyanı Bakıda alsınlar. Bu müsbət halda, amma ondan paralel nə dedilər? Ora deyir, ancaq 10 noyabr üç tərəfli müqaviləni razılaşan dövlətlərin nümayəndələri ora gələ bilər, yəni o dəhlizdən keçə bilər. Yəni Rusiyanın və Ermənistanın. O deməkdir ki, yəni Azərbaycanın xəbəri olmasa, Rusiyadan da Ermənistandan da kim istəyirsə o dəhlizdən keçə bilər. Ha, təbii ki, bu bizim... Amma bizimkilər nə deyir? Baxın, bizim istə prezident olsun, onların Ayvazyanın səfərindən sonra prezident nə dedi? Sonuncu xəbərdarlıq edirəm. Ondan sonra iki deputatları gəldi Ermənistandan. Ondan sonra bizim Xarici İşlər Nazirliyi sonuncu xəbərdarlıq verdi. Yəni biz amma əgər bu razılaşma olubsa, onda niyə ermənilərin səfərlərinə rəsmi Bakı xəbərdarlıq verir? Deməli, bu Bakı Moskva ilə bu barədə razılaşma etməyib. Amma Moskva Bakı ilə bir fakt qarşısında qoymaq istəyir. Ona görə Bakı buna cavab, dərhal cavab verir. Amma bu dəfə artıq son xəbərdarlıq yox. Mən demirəm indi vura. Amma məsəl üçün ən azı bir hərbi bir belə deyək xəbərdarlıq edilə bilər. Edilə bilər. Məsəl üçün bir həyəcan siqnalı çağırsan Xankəndidə. Məsəl üçün separatçı rejimin rəhbəri Arayik Artunyan bir açıqlama yayır ki, Azərbaycanın rəsmi bayrağı, yəni Azərbaycan bayrağı Xankəndidə daxil olmayacaq. Qondarma rejimin strukturları olduğu kimi fəaliyyətini davam etdirir. Yəni, əgər Azərbaycan ərazi bütövlüyü təmin olunubsa, yəni bu açılmalar nəyə xidmət edir və bu açılmalar Rusiyanın dilindən deyilmiş açılmalar hesab edilmək olar mı? Bilirsiniz necədir, Fərid bəy, bu Paşinyanın məşhur Şuşada yallı oynanmasından sonra Azərbaycanda necə vəziyyətdir? Hətta bəzi azərbaycanlılar biz azərbaycanlı olduğumuzu utanırıq belə yazırdılar. O vaxt mən bir fikir bildirmişdim ki, bu ermənilər 1915-də etdiyi səhvi təkrarlayırlar. Bu xalq, düz bizdə belə bir təsəvvür yəni, erməni ağıllı xalq, erməni qətiyyən ağıllı xalq deyil. Və eyni səhvi doğru gedirlər, sonra məlum oldu, onun o yallı oynamağa necə həm baxa-başa gəldi Ermənistana. Arayıq deyindi Paşinyanın səhvlərini eləyir. Öz fəaliyyətlə məşğuldur. Qıcıqlandırır. Gəzir əli cibində ora, bura, çıxışlar edir. Məncə Paşinyanın səhvi nə edir və necə Paşinyanda Azərbaycan səhvlərə yanaşdı və zərbəni bir anda indirdi, bir anda indirdi. Fikrimcə bu prosesdə buna doğru gedir. Mən hətta burada özümdə bir cəsarət tapıb, bir anda, düzdür, çoxları bununla mənə razılaşmır. Bu davam etsə, Arayıqın bu mini Paşinyan kimi özünü aparması davam etsə, biz mart-aprel ayında ya da qısa müddətdə keçmiş Dağlıq Qarabağ arasında, Rus sülh məramları olan keçmiş Dağlıq Qarabağ arasında hansı hərbi əməliyyatlar mən gözləyirəm. Fikir verin, o ağ oğlandan olan iki provokasiyası oldu. Nə bax o provokasiya dayandı? Biz nə qədər olan əsrini tutandan sonra? Ondan sonra onlar gördülər ki, Azərbaycan zarafat eləmir. İndi də eyni o səfərləri dayandırmaq üçün biz gərək ciddi şəkildə Rusiyanı da, Ermənistanı da xəbərdarlıq edib hərəkət etməliyik. Hə, necə hərəkət edəcəksə bu artıq rəsmi Bakının özünün, yəni özündən asılı olacaq. Siz qeyd edirsiniz ki, yəni mart-aprel aylarında Azərbaycan antiterror əməliyyatlarına başlaya bilər və bu nə dərəcədə realdır 3-cü Qarabağ müharibəsinin başlanması üçün? Bilirsiniz necədir? Bizə fərq belə bir təsəvvür yaradır. Ruslar olsa da müharibə mümkün deyil, amma 1-ci Qarabağ müharibəsində biz 1988-dən başladı bu münaqişə və aktiv faza 1991-1994-cü illərdə. Belə 1990 və 1992-ci illərdə kifayət Qarabağda Rus qoşunları var idi. Yəni, indikinin daha qat-qat çox. Amma orada rahat şəkildə Azərbaycanla Ermənistan bir-birinə silah atırdı və müharibə edirdi. Yəni, Rus sülh məramlarının olması ilə deməkdir, mümkündür. Rus sülh məramları orada sülhü təmin için gəlir. Məsələn, müharibə olsun, Rus sülh məramları orada Ermənistan tərəfindən çıxış üçün ora gəlmir. Ona görə Rus sülh məramları ermənilər qalxan kimi istifadə edir, amma bunun da həddi var. Yəni o deməkdir ki, Rus sülh məramı oradadırsa, erməni nə istəyirsə onu eləyə bilər. Ermənistanda müəyyən qüvvələr Robert Kosaryana hakimiyyətə gətirmək istəyir və burada görünür ki, maraqlı tərəflər də var.
gələrsə nə baş verə bilər? Biz mən inandırıcı görmürəm Koçaryanın hakimiyyətə getməsi. Çünki fikir verir, Ermənistan müharibə nə olduzdu, hamımızda belə bir fikir yarandı ki, Paşinyanı aşıracaqlar. Aşıqmadılar, aşıra bilmədilər. Bilirsiniz niyə görür? Çünki erməni xalqı o qədər Qarabağ ermənilərinin hakimiyyəti dövründə bezib ki, onlar belə müharibəni udursalar, belə Paşinyan qalsın, amma onlar təzədən qayıtmasın. Ona görə mən inanmıram Qarabağ ermənisi. Fərqi yoxdur, sizə Çarukyan olsun. Görsə Çarukyan belə, belə baxanda Qarabağ ermənisi deyil, amma Rusiya yaxın adamdır. O belə hakimiyyətə gələ bilmədi. Ana müxalifət sahələrdə Paşinyan iqtidarında. Hətta o həbs edildi. Yəni demək istəyir ki, Rusiya istəyər təbii ki, Köçəryan olsun, Sarkisyan olsun, ya başqa bir Qarabağ klanının nümayəndəsi olsun. Amma Ermənistan ermənilərinin bir daha həmin o hakimiyyətin qayıtmasına izin verməni inanmıram və düşünmürəm ki, olacaq. Hə, Rusiya hərbi çevrilişlə ola bilər, eləyə bilər. Amma indiki məqamda bunu da Rusiya eləyə bilərmi? Hə, bu Rusiya nələr? Dünyada hansı baskılarla özləşə bilər, o da var. Ona görə Köçəryanın hakimiyyətə qayıtmasını mənlandırıcı yəni. Azərbaycan tərəfi Arayik Arkunyan və digər separatçı şəxsləri axtarışa verib, amma onlar əlqolunu rahat sallaya-sallaya Xankəndi mərkəzində gəzirlər, işləri görürlər, qondarma qurumun qondarma dövlət strukturlarına idarə edirlər. Yəni, onu görülür ki, Azərbaycanın bu axtarışlara verilməsinin heç bir real nəticəsi yoxdur. Bəli, hələlik elə görünür. Amma Azərbaycan cavabında nə edəyim? Mən onu yaxınlar bir cibatda da demişdim. Düzdür, deyilə bilər ki, Rusiyanın qarşımıza almadı. Amma Rusiya belə Azərbaycana, Azərbaycan rəsmi səviyyədə bizim Respublika prokurorluğu bu məsələdə axtarış verib və Arayika. Və Arayika Muradovdan görüşür Rus komutanla orada. Bilirsiniz, Londonda Çeçenistan keçmiş xarici işlər naziri Ahmet Zakayev oturub. O Rus listəsində o terrorçudur. Ahmet Zakayev Londonda oturub. Əgər Rusiya bu davam edəcəksə bu cür, Azərbaycanın belə deyək, tələblərinə hörmətsiz və belə deyək də qulaqarda yanaşacaqsa, Ahmet Zakayev mən tələb edirəm rəsmi Bakıdan, Londondan Bakıya dəvət etsinlər. Demirəm ki, Ahmet Zakayev gəlsin, İlham Əliyevlə görüşsün. Hikmət Mirzəyevlə görüşsün. Və yaxud bizim hansısa qoşunlarımızın komutanı ilə görüşsün. Onda görüm, Ruslar elə yanaşacaqlar mı? Bilirsiniz, güc gücə adekvatdır. Və əlaxsus da Rusda, Rus xalqı, Rus təfəkkürü elə bir təfəkkürdür ki, Putin Rusiyası güc göstərməsə, İdlibdən nə vaxt Ruslar əl çəkdilər? Türkiyə orada hərbi əməliyyat keçirəndən sonra, Türkiyə Suriyaya zərbələr endirəndən sonra. Gördünüz, ondan sonra da artıq İdlibi almaq cəhdləri yoxdur. Biz başa düşürük Rusiya reallığına, mən deməm, yəni Rusiyanın müharibə eləyik. Amma hansısa səviyyələrdə Rusiya bizi dur deməsək, orada biz 44 gündə aldığımız qələbəni siyasi masada hansısa səviyyədə itirə bilər, ucuzə bilər. Yəni, siyasətdə də bu cür nümunələr çoxdur. Müharibəni udursan, amma siyasi masada səni uduzdurublar. Əslində bu da siyasətin bir növüdür, yəni bir gedişidir. Məlumatlar var ki, sabiq baş qərargah rəisi Necmettin Sadıqov Moskvadadır və Rusiya onu öz himayəsinə alıb. Azərbaycan tərəfi bununla bağlı etməlidir. Ola bilərmi ki, qarşıdakı müddət ərzində Rusiya Necmettin Sadıqova Azərbaycan əleyhinə hər hansı bir fəaliyyətə başlatsın? Düşünmürəm. Başlatsa belə Necmettin Sadıqov burada nə gücü var ki, nəyə biləcək ki? Məncə elə bizimkilər onu neytrallaşdırıblar. Rus reallığı var. Tam Rus reallığı da nəzərə alır. Amma Necmettin artıq Azərbaycan ordusunda heç bir aidiyyəti yoxdur. Amma Necmettinin hələ də Azərbaycan ordusunda adamları var. Necmettin Rusiyanın adamı. Da belə deyil. Azərbaycan olsun Rusiyanın adamlarına təmizlənməlidir. Bilirsən ki, ona görə ki, yox, Ruslar bizim düşmandır. Ona görə ki, Rus hərbi sistemi, NATO hərbi sistemi həmişə uduzub fərq var. Faktdır. İndi bizdə Rusiyanı çox böyütmüşük gözümüzdə. Bax, Ərəb-İzrail müharibələrində çox vaxt İzrail qalib gəlir. Nəyin hesabı? İzrail Amerika silahıdır, Ərəb ölkəndə Rus silahlarıdır. Həməşə də Amerika silahı, Rus silahını hər yerdə üstələyib. Əfqanistanda belə mücahidlər nə vaxt üstünlüyü aldılar Əfqanistanda? 1985-ci ildən sonra Sovet ordusu qarşısında nə vaxt ki, Səudiyyə Ərəbistan pulu ilə onlar başladı Stingerlərindən silahlanmağa. Bu faktdır. NATO ordusu, indi də Türkiyəni götürək. Qarabağ müharibəsində Ermənistan Rus silahıydı, bizdə Türkiyə silahıdır, amma NATO silahıdır. Türkiyə, İsrail, Arab, Bayraktar, yəni qərb silahıdır, NATO silahıdır. Kim üstələdi? Onların məşhur S-300-ünü, bəs deyirlər, nə oldu S-300 mümkündür? Hətta S-300-ünə qədər biz bu məsələdə zərbələr indirirdik. Yəni, ona görə, bilirsiniz,
Rus silahı həmişə uduzub. Ona görə belə biz Rus silahından, Rus təfəkküründən, Rus hərbi sisteminə 44 günlük müharibədə ermənilər Rus hərbi sisteminə bizə qarşı vuruşdular. Biz isə Türk hərbi sisteminə, NATO-da müasirə kim üstələdi? Yəni ona görə biz həmişə ordumuzun müasirləşməsindən görə, güclü olmasına görə biz Ruslar nə qalıbsa hamısından o cümlədən adamlarından belə qurtulmalıyıq. Yəni, onda belə başa düşmək olar ki, Azərbaycan tərəfi Nəcməddin Sadıqovla gələ biləcək təhlükəni neytrallaşdırıb. Mənə elə gəlir ki, bəli, mən az deyirəm. Cəzası verilməməlidir mi? Cəzası. Bəli, bilirsiniz necədir? Rusiya faktoru var. Əgər Nəcməddin Sadıqovun cəzası Rusiya-Azərbaycan münasibətlərini ciddi kəskinləşdirəcəksə, məncə bir dənə Nəcməddinə görə biz Rusiyayla qarşılaşmaya getməməliyik. Çünki bizim elə Xankəndi problemimiz var, Xocalı var, bunları həll eləməliyik. Amma yox, təbii ki, əgər bu problemlər dağayan Rusiya qurban versə, öz belə deyək, piyadasını burada. Deyir, piyada deyəndə Rusiya üçün piyada adamı, bizim üçün ordunun ikinci adamı idi. Onda təbii ki, Nəcməddin Sadıqov cəzalandırılmalıdır. Təkcə Nəcməddin yox, təbii ki, o siyahıya aid olan. Rusiyada proseslər getdikcə şiddətlənir, yüzlərlə, hətta minlərlə insan saxlanılıb. Bu proseslərin Azərbaycan təsiri necə ola bilər? Dünyada iki ölkə var ki, Azərbaycanın bilavasitə təsiri var, Türkiyə və Rusiyada. Məsələn, Amerikada kongresə girdilər, onun Azərbaycanın heç bir təsiri olmaz. Amma Türkiyədə və Rusiyada vəziyyət qarışanlar, fikir versin, Türkiyədə hər seçkidə Azərbaycan iki yerə bölünür. Erdoğancılar və Erdoğana qarşı olanlar. Özüm şəxsən bunun nümunəsini nə yaşayan adam kimi deyə bilərəm. Təsir edir də Türkiyə və tarixən Türkiyə və Rusiya Azərbaycanla bir təsir edir. Tarix boyu Rusiyada iki dəfə vəziyyət qarışıb. İki dəfə də Azərbaycan burada o dürfdə çıxıb. 1917-ci Rus Burcu İnqilabından bir il, üç ay sonra, fevral ayında 1917-ci ilə Rus Burcu İnqilabı oldu. 1918-ci ilə mayın 28-ci Azərbaycan müstəqilliyini elan etdi. Təbii ki, Cümhuriyyət olaraq bizim zaten əvvəlki dövlət tariximiz var. Amma Cümhuriyyət elə müstəqilliyimizi elan etdi. 1991-ci ilə eynən avqust hadisələri, QKÇP, SSR-i süqutu uğradı. Rəsmən Azərbaycan müstəqilliyini bərpa etdi. Yəni, deməyim odur ki, Rusiyada nə vaxt vəziyyət qarşılaşsa, Azərbaycan udur onda, müsbət nəticələr qazanır. Mənim üçün fərqi yoxdur, Navalny gələcək, gəlməyəcək. Navalny belə baxanda Putindən də betər bir şovinistdir. Psixopatın da bir rejissiyadır, yəni ki, qeyri-adekvat bir adamdır, indi ki, razılaşmaya bilərsiniz mənə. Amma əsas olur ki, Navalny gəlir, Xodorkovski gəlir, Putin qalır, yox. Əsas olur ki, Rusiyada vəziyyət nə qədər qarışsa, biz Azərbaycan olaraq Dağlıq Qarabağ məsələsini tam həll edə bilərik tezliklə.